Biz Binəqədi rayon, Xocasən bələdiyyəsi, Çiçək qəsəbəsi, yeni yaşayış massivindən əhalləri yığışmışıq bura. 10 ildən çoxdur müraciət eləmədiyimiz dövlət orqanı qalmayıb. Cənab Prezident Əliyevə də yazmışıq, Mehriban xanıma. Azərsuda dəfələrlə olmuşuq, icra hakimiyyətinin qəbulunda dəfələrlə olmuşuq, Hacıbalı müəllimin qəbulunda dəfələrlə olmuşuq. Ondan sonra Binəqədi icra hakimiyyətinin qəbulunu dedim. Bütün ayrı-ayrı instansiyaların hamısında qəbulunda olmuşuq, hamısına da yazılı əhali qol çəkib müraciət eləmişik. Ancaq bizim şikayətimizə baxan yoxdur. Biz elə eyni məktublara cavab, prosto tarixlərini dəyişirlər, eyni məzmunda düzələcək. Bəs haçan düzələcək? Bir ton su 3 manatdır, 30 qəpikdir. Biz veririk 10 ton suya 25 manat, 30 manat. Hər ailə 2 dəfə, 3 dəfə su doldururuq. Pandemiya vaxtı, cəmaat işləmir, hardan alaq? Sonra həmən məbləğdə də pul təzdən ödəməliyik, kanalizasiya gəlsin, kanalizasiya çəksin. Burada oğlun kanalizasiya xətti də görürsüz yoxdur. Evlər hamısı çat verir. Yəni deyirəm, müraciətimizə də baxmırlar. Cənab Prezident Əliyevin də qərarı var ki, harada ev var, yaşayış var, mütləq su ilə, kanalizasiya ilə hər şeylə təmin olunmalıdır. İntihası bizə baxmırlar, şikayətimizə. Boş-boş məktublarımıza cavabı yazırlar, bizi geri göndərirlər. Ondan sonra, bax, yolumuz oğlu bərbat haldadır. Bir skoro gəlmir, taksi gəlmir, maşın gəlmir. Yayda tozdan evdə oturmaq mümkün deyil, qışda da palçıqdan. Uşaqlar məktəbə gedir, hamısı palçıqda. Cəmat işə gedir, universitetlərə tələbələr gedir və hamısı palçıqda. Sonra bizim telefon xətti, o da yoxumuzda oğlum var. İndi onlayn dərslər keçirir. Hər evdə 3-4 ən az uşaq var, şagirdlər var, institut tələbələri var. Heç kim onlayn dərsə də girə bilmir, çünki telefon xətti də yoxdur. Yenə müraciət edirik, bax, budur hamısı məktublara cavablar olacaq, ancaq haçan olacaq, məlum deyil. Deyim oğlum, sol tərəfimizdə Abşerin rayonudur, sağ tərəfimizdə də qaçqınlar üçün yaşayış massivi tikilir. Onlarda da su var, Abşeronda da su var. Biz ortadan, bizə su verən yoxdur. Yəni, oradan da çəkə bilərlər bu... Qaçqınlar üçün tikilən binalardan da bizə çəkə bilərlər su, yəni bərabər kanalizasiyada. Çünki suya verdiyimiz qədər də təzədən kanalizasiya maşınlarına pul veririk ki, gəlsin o kanalizasiyanı çəksin. Yəni sağımızda da var su, solumuzda da var, biz ortada 4000-5000 əhali susuz qalmışıq. Bu da 15 ildən çox davam eləyir. Yəni bu qədər olmaz. Yenə deyirəm, prezidentin qərarı var, məmurlar da zəhmət çəksinlər, onu icra eləsinlər, cəmatı əhalini su ilə təmin eləsinlər, kanalizasiya çəksinlər, yolumuza baxsınlar, yolları bərbat, telefon çəksinlər, telefon xətti yoxdur. Mənim evimdə nəvəm 9-cu sinif tələbəsidir. Onlayn dərsə girə bilmir. Necə girsin? Megabayt özünüz bilirsiniz, nə qədər hamısı pul aparır. Evdə oturub pandemiya şəraitidir. Heç kim işləmir. Yəni, çox xahiş edirik. Adiyyəti qurumlar bu işlərlə ciddi məşğul olsunlar. Bizi başdan eləməsinlər. Dəfələrlə Azərsuyun prezidenti Qorxmaz Hüseynova müraciət olunur. Prezident aparına müraciət olunur. Adiyyəti təşkilatlara olunur. Abşeron su idarəsində olunub, Binəqədi su idarəsində müraciət olunub. Kimə müraciət olunmalıdır? Kimdən kimə onu biz deyək? Hamısı deyək ki, tədbirlər planı salmışıq. 10 ildir bu kənd ilbəyəl tədbirlər planı salmışıq. Elə şey olar. Bu cəmatı nə yerlə qoyub bunlar? Bir yana deyilə pandemiyanın qarşısını almaq üçün, belə deyək deyilə, Epidemiologiyadan istifadə olunmalıdır, sanitariyyə düzgün əməl olunmalıdır. Bu, ailədə, uşaqda bu su ilə həll olur bu çırçaplığı təmizləmək üçün. Nə ilə eləsin? Olmaz. Bizdə problem su ilə əlaqədərdir. 2005-ci ildən məskunlaşmışıq burada. Bilmiyoruz, bura Abşeronundur ya Binəqədindir. Binəqədi ərazi tərəfinə baxır, amma xidməti borcu Abşeronundur. Şikayət eləmədiyimiz struktur qalmıyır. Azərsudur, prezident aparatıdır, prezident administrasiyasıdır. Adiyyatı olan o qədər orqanlar var ki, tay uruçqamızın da çirnili qutarıq var. Sizdən xahiş edirik, qardaş. Bizim o səsimizə, səs verənlərə, işıqlandırın o rəhbərlərə ki, biz heç olmaya üzümüzü yumağa su tapaq, başqa bir şey istəmiyoruz, qardaş. Ölümüz də ölür, yumağa suyumuz yoxdur. 10 ildir, 10 ildir. Ta zəll olmadığınız küçə qalmıyor, məhəllə qalmıyor. Bu da bizim kağızlarımız. Hamısı, bax, qardaş, şikayət elədiyimiz yer, struktur,
də öyle. Hamısı qulaq ardına verib. Ofşum. Məsuliyyəti kimindir bilmiyorum, ama biz prezidentdən də xahiş edirik. Bu cemaatın adından mı deyim, özümüz adınıza. Hərə bir evin sahibidir. Xahiş edirik ki, bizim bu yaralı yerimizə su tapsın. Valla soyumuz yoxdur. Day, bura hansı ərazidir? Bura binə qədər ərazidir. Xidməti borcu ancaq Abşeron'a aidiyyatı. Hökməli qəsəbəsi də buradır. Hökməli, hökməli, bəli, bəli. Bəli, nə deyiblər sizə idarələrdən? İdarələrdən ümid verilir də. Keçən il gəlmişdi Binəqədi İcra Hakimiyyətinin mavini. Adım bilmirəm, bax, yəni olan şey. Bizi bir o qədər inandırdı ki, biz dedik ki, tabığın ətəyindən kəsək aparaq namaz qılaq. O qədər düz söz danışdı, dedi, inandıq dedi. Hələ ki, nəticəsi yoxdur. Dedi, 2020 yanvar ayından sizə kanalizasiya, su, yol, bütün xətti borclar, nə var, hamısı çəkiləcək. O qədən getdi qardaş. İndi qalmışıq dərdimizi kimə deyə bilmiyoruz valla. Bu cəmaatlar da yazılır, bax, hamı yığılır, bax, hərənin özünün işini, gücü. Timbolu bu dünyada bu proses gedir, pandemiya devridir. Cəmaat bilmiyor, çörək qazansın, yoxsa yola çıxsın, bir xahiş eləsin ki, bizi bir işıqlandırın ki, suyumuz olsun. Başqa bir şeydən ehtiyacımız yoxdur. Biz prezidentimizi də dəstəkləyir valla. Tutduğu nə qədər şeylər var, planları, siyasəti, hamısını biz amin deyənin biri. Bizə ancaq su çəkilsin, başqa bir şey istəmiyoruz. Problemlər çoxdur. Əsas biz aparılan su kanalizasiyadır. Üzərəsən o şablonu istifadə edirik, yerdə qazılır, o da çəkilir aydan neçə dəfə. Həyətdə evdə oturmaq olmur. Allah ancaq, yəni pis vəziyyətdə deyil, hamı Allah şahiddir, görüşür. Yəni bir də bu, məsələn, yol məsələsidir. İşıqdır, qazı, sudur, abşora verir, amma bir dənə tək torpağa bir nəqədə baxır. O da baxmırlar, baxanda deyəndə ki, deyirik, neçə, 15 ildir mən burada yaşayıram. Yəni, nə qədər getmək olar? Mümkündür. Elə qulaq ardına vırırlar ki, onunla da qutarılır. Bir də, bu da ünvan yoxdur. Məsələn, spor əzəyə vururuq, üçsə yox. Beynəva gəlir burada 2 saat fırlandır, bir ünvanı tapa bilmir. Bax, suyu nə alarsınız? Kanalizasiyanı, suar necə edirsiniz? Vallahi, vallahi şahiddir, 25-30 manat. O da, mən şəxsən 2 dəfə alıram suyu. Ayda 2 dəfə. Pensioner adamı çatdıramıram, Allah anlasın. O təmiz su olsa nə var? Allah bilir, haradan gətirirlər uşaqlar hamısı qarın ağrısına tökülür. Danış, sən də danış, sən də danış. Nə qədər dərman, aptekələrdə də dərman da qalmayıb uşaqlara. Buradan da qarın ağrı dərmanı alıb verir, yüzü istəyirəm. Oradan yenə həmənki qayda. Su da təmiz su deyil. Yəni, su təmiz su olsa, biləsən ki, təmiz su. 25-30 manat verib gətiririk, heç bir həftə görmür. Şəxsən, mənim evimdə 7-8 nəfər adam var. Bir maşın su ilə mən nə qədər dolanım. Yolumuz gələndə gördünüz də yollar, kanal, bütün çirkab suların hamısı yola, küçələrə axıdır. Bu hansı zəmanət, hansı devirdə yaşayır, hansı əsrdə yaşayırıq biz. Buna bir əncam eləmək lazım. Xahiş edirəm, da indi gəlmirsiniz, çəkirsiniz, bu boyda millət görürsünüz. Ancaq su problemi bizimki. Su problemi, yol problemi, kanalizasiya problemi. Yağanda uşaqlar bu deyil, balaca körpə uşaqlar, yağanda buradan-buradan hamısı patlağa batırlar. Qadınlar, üzr istəyirəm, bayaq dedim, 15 ilə mən orada yaşayıram. Bizə qəbrəstanlıq məsələsi də yoxdur. Yəni, qəbrəstan yeri yoxdur ki, dünamızı dəyişəndə məcbur o rayonu aparır, o da çətin vəziyyət. Yəni, buna da baxalım, xahiş edir. Bilirsən, acınacaqlı hal odur ki, bu paytaxtın ağzına yerləşir. Bakının 32 kəndi var, ən yaxın kənd beynəlxalq avtovağzala yaxındır. 9 kilometr məsafədə. Əgər bu kəndlər belə baxımsız vəziyyətdədirsə, vay bu xalqın halına. Bizim tələbimiz başqa şey deyil. Tələbimiz olur ki, su verilsin bu cəmaata. Yəni, əhalinin sosial vəziyyəti düzəlsin. Bax, gözüm, qadınlar gəlib evində eşiğində oturmalıdır. Hər hansı bir məmurun bu saat arvadı bu problemlə bağlı yola çıxır. Çıxmır. Yəni, buradan o qədər böyük problemlər var ki, bir dörü, beş dörü, biri oradan danışan adamı da yadından çıxır. Biri kanalizasiyadır, su problemidir, telefon problemidir. Heç bir məmur baxmır. Mən özüm 2015-ci ildən burada yaşayıram. 5-ci. Burada o şeylər yoxdur. Amma, istər Abşeron olsun, istər Binəqədi rayonunda hakimiyyəti olsun. Bir daşı üstə qoyan kimi bütün məmurlar tökülürlər. Kasıb kütlədir gəlib, boğazından kəsir, 25-30 manata su alır. Bir yoldaşlar dedi ki, elə ailə var ki, 3 maşın alır, 4 maşın alır. Bilmir ki, bunu ailəsinə sərf eləsin, bağla baxçasını eləsin. O qədər də pul verir. Bilirsən, bu yaşayış deyil əslində. Suyu çəksin. İnsanlar ehtirazın başqa cür göstərəndə də.
Onda görsən məmurlar özlərini müdafiə eləmək üçün deyirlər hökumətin əleyhinə qalxır. Bura nəyə lazımdır hökumətin qara kütlənin? İnsan kimi yaşayış istəyir insan. 21-ci əsrdir, qardaş. Əzizim. 14 əsr yarımdır. İmam Hüseynə Yezidə su verməmək sözündə mübarizə aparırlar. Ona matəm saxlayırlar. Hələ də yaddan çıxmır ki, 14 əsr bundan qabaq İmam Hüseynin ballarına Yezid su verməyib. Belə şey olmaz axı. Bunlar da 2005-ci ildən burada yaşayanlar var. 2005-ci ildən yaşayanlar var. Hələ bunlar alırlar. Yəni hamı evinə qayıdır, su alır. Belə olmaz axı. Bu məmləkətin bir yəsi olmalıdır axı. Bunun bir məmuru olmalıdır axı. Biz demirik ki, prezident burada bizə su çəkdirsin, kanalizasiya işinə məşğul olsun. Axı bu məmur nə üçündür? Ola yalnızca oturur belə rüşvət yığmaq üçündür. Mən bunu konkret şəkildə sənə deyirəm ki, bu əhalinə, bax bu yığılan ailələr var ha. Hamısı deyə bilər ki, mən havayı ev tikməmişəm. Hamısı da pulun verib yadılayıb. Hətta kanalizasiya tikdirmək üçün də ona da pul alırlar. Belə olmaz axı. İnsanlar hissiyyətini oynamaq lazım deyir. Pandemiya dövründə hamı oturub evində. Bilmir ki, suyunu alsın, bilmir ki, başqa uşaqlarının problemini həll eləsin. Bütün problemlər sakinlər tərəfindən dilə gətirildi. Mən də bir şey əlavə edirəm ki, artıq ölkədə, nəinki ölkədə, dünyada koronavirus pandemiyası hökm sürür. Koronavirus pandemiyasının tələblərinin qarşısında biri budur ki, əllərinizi test edin. Nəyinə? Yəni, israfçılığa yol verməsində insanlar az-az istifadə edirlər. Su çətinliyi var əsasən bu ərazidə, yol çətinliyi. Baxın, ümumi kommunal xətlərdən qaz xətləri var, işıq xətləri var, telefon xətləri var. Bunlar var, normaldır. Amma orada yol problemi var, su problemi var, kanalizasiya problemi var. İnsanın yaşaması üçün də ən vacib olan amillərdən burada biri də bax budur ki, su xətləri olsun, kanalizasiya xətləri olsun, yol, rahat yol olsun. İnanın ki, burada hər hansı bir insan xəstələnəndə heç bir təcili yardım bura gəlmir, heç bir taksi bura girmir. Yəni, yollar o qədər bərbat vəziyyətdədir. Yəni, bir insan üçün, məsələn, bir gün ərzində sərf olunarsa 500 litr su sərf olunur. Bəlkə də elə insanlar isə 20-30 litr su xərcləmir ki, baha başa gəlir. Bir insanın, bir ailənin bir aylıq su məbləği ən azından 50 manatdır. İndiki zamanda da bu bilirsiniz ki, çətindir, işsizlik, çətin gəlirlərin olması, olmaması insanları çox çətin bir duruma salıb. Mən özüm dəfələrlə Anar müəllimin yanında oldum, Anar Cəbraliyə bu problem barədə məlumat verdim. Özüm də böyük bir mətbuatlıyam. Amma insanları eşitməyirlər. Yəni, bu insanların giliyə haqlıdır bugün. Heç kəs başqa bir don qeydirməsin. Çünki bu insanların arasındayam, bu insanları tez-tez görürəm, bu problemin içindəyəmsə, mən də bu problemi açıb deməyə özümə borc bilirəm. O demək deyir ki, o insan o problemi yaşayırsa, mən də onlarla bərabər yaşayıram. Ona görə də mən buradan üzümü tuturam aidiyyəti orqanlara. Başda, yəni bu işə baxan aidiyyəti orqanlara əsasən. Niyə insanları dövlətlə üz-üzə qoyursunuz? Niyə insanları dövlətdən incik salırsınız? Axı, ölkənin başçısı cənab prezidentimiz İlham Əliyev dəfələrlə su xətlərinin çəkilməsində, yolların abadlaşdırılması üçün dəfələrlə pullar ayırdı. Bax, o pulları mənimsən, məmurlara üst tuturam burada. Xahiş edirəm, bu insanların həyat tərzinin yaxşılaşması üçün siz də bir tədbir qılın. Və ölkənin yəni, aidiyyatı, yəni, əsasən aidiyyatı orqanlar işə keçməlidir. Burada prezidentin nə günahı? Nə günahı? Prezident əmir verir, sərəncam verir, pulunu ayırır. Tapşırığını verir. Amma prezidenti bugün xalqla prezident arasında uçurumu yaradan məmurlardır. Bax, o məmurlar bugün gəlib bu insanların qarşısında cavab verməlidirlər. Baxın, burada toplaşan insanların hər birisi fəhlələrdir. Yəni, heç biri nə rəis deyil, nə idarə məhzə rəhbəri deyil. Hamısı günlük gəlirə görə xidmət göstərən fəhlələrdir. Bax, əgər bir insanın, bir ailənin yaşaması üçün, yəni, sərfiyyatı üçün bir ayda 50 manat suya pul xərclənirsə, bunlar nə qədər pul qazanırlar ki, bir ayda tək 50 manat suya ayırsınlar.